Deməli, pasiyentimiz botoks üçün bizə müraciət eləmişdi. Hazırda sedasiya eləyirik, yatızdırmışıq pasiyenti. İndi ağız yoluna mədəyə girib, mədə divarına botoks vuracağıq. Bundan sonra da xəstə artıq ayılacaq və gündəlik şəraitinə qayıdacaq. Çıxar. Vur. Çıxar. Vur. Yaxşı. Mədə divarına iğneler vurduk. Ümumi 20 dakika vaxtımız getdi. Prosedurumuz bitmişdi. Pasientimiz yavaş yavaş arxalayıb, şədid çəkiyə düşəcək.